icra nümayəndəsi, kənd səviyyəti heç kim istəyə eləmədi onlara. Baba ev tikdilər orada. Bu bala ikinci oğlan qaldı baxınca. O qətl abi olub. Qətl yuxarıda gəlin. Şiveylələri kəsib aparıb gəlin. Burada bu qədər zülüm oldu. Ayvan vaxtında söküb baba kəsib aparıb şiveylələri. Bu da söküb aparıb. Baxın. Şiveylələri kəsib svartelin aparıb. Baba sökmə, neynə məni zor. Düşün ölün. Sındırıb oranı ki buradan düşəndə qıçus sınsın. Baxın bu insan belə insandır. Bir hissəsi də bu olan idi. İndi bax. Yerin qabağına gəlib bura. Sən niyə gəlib? Bax bunların yaşadığı yerin qabağına gəlib. Oranı sökürdünsə sənin bunun evində nə işin var? Gəl o xahişən bağlayıb qapını. Xahiş edirəm. Burada oturub çörək yeyilə. Atıb daşları oradan bura bunun üstünə. Belə şey olar. Bu insan insanlığı yox. Gəlib bunların tərəfinə bax daşı sındırıb atırdı. Pəhlələr də olduğu yer buradır. Bax bu çıxan yerdir. Başa düşdüm. Ha, bu da. Oranı sökür. Yavaş yavaş. Hadisə çoxdandan gedirdi bu haqq hesab çoxdan. Məhkəmə işi, polis işi, məhkəmə, polis, məhkəmə. Daha 20 ildir bu iş gedir. Bunlar da kasıb adamdılar. Gedə bilmirlər, sənəti düzəldə bilmirlər, pulları yoxdur. Uşaq, yazıq uşaqları xəstə, 2 dənə uşağı xəstə, bir lap sudurqalı xəstədir. Hə, hadisə dünənləri baş verib, səhər tezdənlən gəlib ustaları çıxardıb yuxarı. Ondan oradan toz atırmış. Onların indi yaşadığı yeri də xahiş edirəm çəkin. Daşları tökürlərmiş. Dev eləmə. O da gəlib söyüb onu. Söyəndə də uşaq dözə bilmir. Da indi qadın xeylağıdır. Tək ana iki bala yaşayırlar bu da. Əri də tutulub, o tutdurub. Yalandan getdi dedi başıma vurub, başıma vurub getdi tutdurdu onu. 4 ay iş veriblər. İndi 19 gündən sonra gələcəklər. Həmin bu ölənin qardaşı. Ölənin qardaşı bu öldürənin atası 4 ay iş veriblər ona. Ayın 19-unda gələcək. O da bu söhbət üstədir. Bəli, bu söhbət üstədir. Onu tutdurdu, apardı, soxdu. 4 ay nədir ki iş verdirdi qardaşına. Sonra da gəldi bu haqq hesabı törətdi. Kişi evdə yoxdur. Qadın 2 dənə də uşaq. Qüvvəsiz, cansız, yazıq, bu da toyuq düzədən başqa heç nəyi yoxdur bunun.